Şair Sücayət Kəlbəcərinin yaradıcılığında çox gözəl sevgi şeirləri var və onun da biri Nəzakət Məmmədova yazdığı şeirdən yenə birini səsləndirəcəm. Deyir, məhəbbət saymadı məhəbbətini, yandırdı mən yandım közdən küsmürəm. Bircə baxışı da çox görür mənə, günah ürəkdədir, gözdən küsmürəm. Dərdim var, qardaş dəli dağ kimi, eşqim oynadılır oyuncaq kimi, qoy ağlasın məni bir uşaq kimi, dilqəmi çalınır, sazdan küsmürəm. Ah çəkim qulaq as, aman belədir, danışım qulaq as, kaman belədir, bu çürük, bu alçaq zaman belədir, mən o şöhrətpərəst qızdan küsmürəm. Sücayət, min qəmi bir daşa çaxdım, həsrətdən şəm kimi əridim, axdım. Özüm bilirəm ki, yamandı baxdım, vallaha insanlar sizdən küsmürəm. Vallaha insanlar sizdən küsmürəm. Şair Sücayətə rəhmət, sizlərə can sağlığı.